Lənkəran Dövlət Dram Teatrı özünün 131-ci teatr mövsümü çərçivəsində Biləsuvar rayonunda qastrolo səfərində olub. Teatr klassik Azərbaycan dramaturqu Cəfər Cəbbarlının Vəfalı səriyə və ya göz yaşı içində gülüş tamaşasını Biləsuvarlı teatr sevərlərinə təqdim edib. Qeyd edək ki, sözü gedən bu səhnə əsərində cəmiyyətin əsas mövcud problemləri, o cümlədən ictimai, əxlaqi, mənəvi inkişafa mane olan gerilik, mühafizəkər insanların çürük adətlərə sadiqliyi, pulun cəmiyyətə və əxlaqa göstərdiyi pozucu təsiri kəskin tənqid olunur. Biləsuvar rayon mədəniyyət mərkəzində nümayiş etdirilmiş tamaşanın quruluşçu rejisoru xalq artisti Furudun Məhərrəmov görsür rəssamı Ramazan Ağayev, bəstəkarı isə Eldar Salayevdir. Tamaşaanın rejisoru Firudun Məhərrəmov müasir şəraitdə teatrın öz repertuar seçimində klassik bir əsərə üstünlük verməsini ideya aktuallığı ilə əlaqələndirir. Amma tamaşaya gəlincə mən bir şeyi də qeyd edeyim ki, bu o vaxtı hələ Cəfər Cavarların 20-ci əsrin əvvəlində yazdığı bu əsər bu döyğənin özündə də aktuallığını heç vaxt itirməyib və ona görə də bizim teatr bu tamaşaya müraciət eləyib. Yəni o o dövrdə e, qadın zorakılığına, qadın azadlığının əlindən alınmasına qarşı bax bu məsələlər hələ də indi də var. İn bəzi ölkələrdə lap bundan da kəskin idi. Amma biz çalışmışıq bu tamaşada onları tamaşaçılara təqdim eləyək ki, bütün bunlardan uzaq olmaq lazımdır. Yeni həyata açıq gözlə baxmaq lazımdır. Dramatik sujet xəttinə malik əsərin səhnədə məharətlə canlandırılmasında aktyor heyətinin göstərdiyi performans dəfələrlə alqışlanıb. Teatr direktoru isə ciddi tamaşaçı auditoriyası olan Biləsuvar rayonuna qastrol səfərlərinin davamlı olmasına çalışacaqlarını bildirib. Bu rayonunda biz əvvəlində, deməli, Astara şəhərində olduq, deməli, Noyabrın 23-də Ağdamda olduq. Ağdam Dövlət Dram Teatrında tamaşa oynadıq. Həm də oradan işğaldan azad olunan ərazilərdə bizim ə, əvvəlki teatrımızın binasını demək olar, qalıqlarını orada ziyarət elədik. Növbəti səfərimizdə bizim ən çoxlu ə, tamaşaçımız olan, hətta Lənkəranda bizim tamaşalarımıza gələn, yəni çox böyük, ə, geniş intellektə sahib olan tamaşaçılar qarşısında bir Cəfər Cabbarlının deməli Vəfalı Səriyəvi göz yaşındakı içində gülüş tamaşası ilə ə, Biz bu günləri müşahidə etdik. Ayşə Məmmədli, İlqad Mustafaev, Dünyə TV.